Viyana'da neft müzakirə olunur. OPEC üzvləri və üzv olmayan neft istehsalçıları toplanıb qərar verəcəklər ki, hasilatı artırsınlar, yoxsa yox. Bu toplantıdan çıxan qərarlar Azərbaycanın da gəlirlərinə təsir eləyə bilər. Necəsini reportajda biləcəyik. Neft istehsal edən ölkələrin təşkilatı OPEC iyunun 23-də keçirilən toplantısında hasilatı artırmaq barədə qərar versə, dünya bazarlarında neftin qiyməti 7-10% ucuzlaşa bilər. Bunu Azadlıq Radiosuna müsahibəsində Real Partiyası Ali Məclisinin üzvü iqtisadi təhlilçi Natiq Cəfərli deyir. Hazırda Azərbaycan neftinin bir bareli təqribən 76 dollara satılır. Natiq Cəfərli deyir ki, neftin ucuzlaşması davam eləyərsə, manatın da cüzi ucuzlaşması mümkündür. Sonuna yaxın daha kəskin ucuzlaşma olsa neftə, o zaman Rusiya ilə Qazaxıstanda, o da neftdən asılı ölkələrdir. Həm rublun, həm təngənin dəyərdən düşməsi. Paralel olaraq Türkiyədəki vəziyyət də bəllidir. Lirə də kəskin dəyər itirib və bizim əsas ticarət tərəfdaşlarımız da bu ölkələrdir. O zaman Azərbaycan manatına baskılar artacaq və il sonuna yaxın məzənnədə dəyişikliklər ola bilər. Natiq Cəfərli deyir ki, bütün hallarda manatın kəskin devalvasiyasından söhbət gedə bilməz, çünki hökumət bunun ölkəyə necə zərbə vurduğunu bilir və buna bir daha gedəcək kimi görünmür. Səudiyyə Ərəbistanı və Rusiya isə bildiriblər ki, hasilatı gündə 1 milyon barel və ya qlobal tələbatın 1% həcmində artırmaq barədə razılığa yaxınlaşmaq üzrədilər. Hazırda OPEC-in Viyanada toplantısı keçirilir. ABŞ, Çin, Hindistan qurum üzvlərinə çağırış ediblər ki, neftin qiymətini azaltsınlar, neft çatışmazlığını aradan qaldırsınlar, əks halda bundan dünya iqtisadiyyatı əziyyət çəkəcək. Nəzərə olaraq OPEC qərar vermək üçün bütün üzv ölkələrin razılığını əldə eləməlidir. Amma əvvəllər İranın razılığı olmadan qərarlar verilib. ABŞ-ın sanksiyaları ilə üzv olan İran hasilatı artırmaq barədə çağırışlara qarşı olur.